Gabra. Yolu göster. Magistral yolun arası 100 metre. Gel. Tezsiz gel. Git. Evi göster. Tinden ağaç sağ. Bakın. Dur orada. Dostlar, ev hakkında bütün məlumatları sizə bir-bir izah eləyəcəm. Nöqtəsini vergünə kimi videonu fırlatmadan axıra qədər baxın. Ev yerdən kürsülüdür, qoşadaşından tikilib. Betonu, kəməri var, sənədi, kupça, xüsusi mülkiyyət fərdi yaşayışdır. 4 otaq, 2,5 sotun içində. İnternet xətti, su, işıq, qaz, hamısı var. Gəl bura. Padval. Bütün otaqların altına keçmək olur. Bütün otaqların. Gəl, yaxşıdır. Bir dənə həyəti göstər. Həyətində 4 dənə, 5 dənə maşın rahat yerləşir. Gəl. Pəncərlər şəbəkədir. Baxın, gəl. Ayda, şok çıxı yandırmadıq. Ev yox, belə çək. Gəl. Bura kalidor, dur burada. Kalidor. Yer laminat. Gəl. Dostlar, bura evin birinci yataq otağı. Evin yataq otağını açırsan, bax, açdın məhliyə. Məhliyə baxır. Bir dənə gəl burada dur. Qapı. Rusiya qapısıdır, 35 manatdır. Təkcə tutacağıq, gəl. Bu, dostlar, ikinci yataq otağı. Dur orada. Otağı götür. Açdın. Divara baxır. Yox, divara baxmır. Gəl. Bu, üçüncü yataq otağı. Pəncərəni açdım. Divara baxır. Yox, məhliyə baxır. Evdə üç yataq otağı, bir zal var. Daxil olan zala. Gəl bura. Dur burada. Dostlar, bu da evin zalı. Pəncərlər şəbəkədir. Panorama stildir. Hara qaldı mətbəx? Gəl. Mətbəxi də göstərim sizə. Mətbəx. Böyük bir mətbəxi var. Ola bilsin ki, telefonda sizə mətbəx balaca görsənsin. İşləyirəm. Pəncərlər şəbəkədir. Burada evin mətbəxi. Deməli, dostlar, hamam tuvaletdə bir dənə götürüb. Dostlar, ev Məhəmmədli qəsəbəsindədir. Magistral yolunun arası 100 metrdir. 2,5 sotun içində çəkməni. 2,5 sotun içində 4 otaqlı kupçalı həyət evidir. Kupça xüsusi mülkiyyət fərdi yaşayış. İpoteka kredit yoxdur. Evin qiyməti ya 77 mindir, ya da 75 mindir. Real alıcıya qiymətli indirim olmayacaq, dostlar. Super evli bu ev qalmayacaq. Özünüz gördünüz, pəncərlərin heç biri divara baxmır. İki dənə pəncərə məhliyə baxır. İki dənə pəncərə öz həyətinə baxır. Bir dənə də pəncərə çölə baxır. Dostlar, bu ev qalmayacaq. Ünvan Məhəmmədli qəsəbəsi. Abşeron rayonu Məhəmmədli qəsəbəsi. Magistral yolunun arası 100 metr. İnternet xətti zat, hər şey var. 4 otaqlı evdir, dostlar. O qiymətə, bu dediyim qiymətlərə dəqiq bilmirəm. Təxmini bilirəm. Qiymətlər ya 77 mindir, endirim olacaq, ya da 75 mindir, endirim olacaq, dostlar. Real alıcılar əlaqə saxlasın. Ad boyat.